Salam, belə tort qablarımız gəlib yeni. Bunlar belə deyək də 6 belə boş qab, bir ədəd də ortaya qoymaq üçün olan böyük qabdan ibarətdir. Bunlar həm şirniyyat, həm tort. Yemək üçün də gedər, amma sırf tort üçün gəlib bunlar. Rüsumka maraqlı bir rüsumkadır. Yəni bizdə tort qabları çoxdur, sadəcə bu ikisini çəkməmişdim. Bunları çekip size göstermek istedim. Rüsünkalar da böyle maraqlıdır. Bunda kızıl naxışlarındır. Qabların özü parlak qablardır. Aşağıdakı böyle büyük qabdır. Bunda da həmçinin aşağı hissedə olan qab genişdir, büyüdür. Bu dəstində rüsünkalar maraqlı rüsünkadır. Qabların həm özü parlak qablardır belə. Rüsünkalar da maraqlıdır. Bu dəsti əvvəl çəkmişdim. Bunun fincan ərəbik dəstləri də var idi. Onlarla birlikdə çəkmişdim bunu. Amma bu dəstləri isə çəkməmişdim. Yəni bunları sizə göstərməmişdim. Bu dəsti amma belə deyək də böyük boş qabdır. 6 ədəd belə 4 üçün olan boş qabdır. Ondan əlavə də belə tost götürmək üçün belə bir qaşıq formasında 6 belə balaca boş qab, 1 ədəd də böyük ortaya koymak için olan boş qabdır. Bu dəstədə seçim çoxdur. Seçim çox deyəndə onlardan əlavə bir qaşıq var bunda tort götürmək üçün olan. Bunlarda isə sadəcə 6 boş qab belə boş qabdır. Bir də böyük ortaya koymak için olandır. Bir də yeni açılan Isayev 04 kanalımıza abunə olarsınız ki yeni paylaşımlar orada olacaq. Maraqlı paylaşımlar olacaq. Baxarsınız inşallah. Bir de şinif qabın belə formaları gəlib. Bunlar da şinif qabında. Bir büyük, bir de 6 ədəd balaca boş qabdan ibarətdir. Bunun yumru və kvadrat formaları gəlib. Sonra bu dəstin belə buludları gəlib, məcməyə formasındadır. Bunların hər biri belə hədiyəli qarabqalardadır. Sonra burada bunun fincan nəbəkləri gəlib, altılı formada. Bunlar da hədiyəli qarabqaladır. Nəbəklərin tam olaraq açmamışıq. Nəbəklərin yan hissələri belə dalğalıdır. Həmçinin bu fincanların ağız hissələri. Yəni bir-birini tamamlayır belə. Sonra belə mərtəbəli formada şinyet kapısı gəlib.
Bunlar hamısı eyni rüsunkaya uygundur. Bu orta hisseler demirdendi. Bu hisseler bir çoğunda plastik olur. Bunda ama demirdendi. Sonra fincanda beşi dəstlərinin belə forması gəlir. Bunun fincanları tam olarak fərqlidir. Bunun əbəkləri digər dəstə baxan böyükdür ölçüləri. Sadəcə kənarları dalğalısı azdır. Bunun kənarları sadəcə olaraq dalğalı deyil. Dalğalıdır sadəcə az formada. Bir də buldum belə forması gəlir. Ölçücə biraz balaca olan. Bunun da yanları belə dalğalıdır. Bu bulud isə qarabqada 2 ədəd olur. İkisi birlikdə satılır. Belə bir qarabqanın içində 2 ədəd olur. Belə kiçik ölçülü qarabqada olur. Sonra belə çerez qapları var. Bunların da yanları eyni vəziyyətdə dalğalıdır.